yaxın məktəblərdə ciddi yoxlamalar başlayıb. Artıq işinin öhdəsindən gələ bilməyən, məktəbi şəxsi maraqları prizması ilə idarə edən, təhsil müəssisəsinin fəaliyyətini mövcud qanunvericiliyin tərəfləri çərçivəsində təşkil etməyən, ümumiyyətlə işində nöqsanlara yol verən məktəb direktorları, onların müavinləri ifşa olunur və cəzalandırılır. Məktəbəqədər və ümumi təhsil üzrə Dövlət Agentliyi tərəfindən yoxlamalar başlayıb və nəticələr də var. Yoxlama nəticəsində Bakıda 4 məktəb direktoru və müavinlərinə şiddətli töhmət verilib. Beləliklə, paytaxtın 39, 182, 153 və 151 sayılı tam orta məktəblərində aparılan yoxlamalar zamanı bir sıra nöqsanlar aşkarlanıb və sözü gedən təhsil müəssisələrinin direktorları direktor müavinlərinə sonuncu xəbərdarlıqla şiddətli töhmət verilib. Yoxlama zamanı 39 nömrəli tam orta məktəbdə bəzi dərnəklərin tədris olunmadığı, kiçik xidmət edici işçilərin işə davamiyyətinin zəif olduğu, təsərrüfat işləri üzrə direktor müavininin oğlunun tabeliyində gözətçi vəzifəsində çalışdığı müəyyən edilib. Eyni zamanda sənədləşmə işlərində və dərsə davamiyyətdə nöqsanlar aşkarlanıb. Təhsil müəssisəsinin direktoruna sonuncu xəbərdarlıqla şiddətli töhmət verilib. 182 nömrəli tam orta məktəbdə aparılan yoxlama zamanı dərnəklərin düzgün tərtib olunmadığı, məktəbdə repetitor fəaliyyətinin həyata keçirildiyi müəyyən edilib. Bununla yanaşı, sənədləşmə işlərində nöqsanlar aşkarlanıb. Beləliklə, təhsil müəssisəsinin direktoruna sonuncu xəbərdarlıqla şiddətli töhmət verilib. 153 nömrəli tam orta məktəbdə şagird davamiyyətinin zəif olduğu, dərslərin tədris olunmasında nöqsanlar qeyd alındığı, məktəbə dalandar təyin edilmiş işçinin ümumiyyətlə iş yerində heç vaxt olmadığı, kiçik xidmət edici işçilərin öz vəzifə funksiyalarına yerinə yetirmədiyi müəyyən edilib. Eyni zamanda məktəbin şagirdinin ölkə xaricində olmasına baxmayaraq qiymətləndirmə aparıldığı, bəzi şagirdlərin həftənin müəyyən günlərində dərslərdə iştirak etmədikləri halda fənn müəllimləri tərəfindən formal olaraq qiymətləndirdikləri aşkar edilib. Beləliklə, təhsil müəssisəsinin direktoruna sonuncu xəbərdarlıqla şiddətli töhmət verilib. 151 nömrəli tam orta məktəbdə dərnək və dərsdən kənar məşğələlərin tədris olunmadığı, uzun müddət dərsdə olmayan müəllimlərin əvəzinə jurnalda qeydlər aparıldığı, həmçinin tədris olunmalı olan dərslərin, dərsdən kənar məşğələlərin tədris olunmadığı, şagird davamiyyətinin zəif olduğu aşkarlanıb. Ona görə də təhsil müəssisəsinin təlim-tərbiyə işləri üzrə direktor müavininə eyni zamanda məktəbdən kənar və sinifdən xaric tərbiyə işi üzrə təşkilatçısına sonuncu xəbərdarlıqla şiddətli töhmət verilib. Məktəblərdə yoxlamalar davam etdirilir.